Havaların isinməsi ilə abadlıq işləri start götürüb. Qəbələ rayon 11 saylı yol istismar idarəsi işini növbəli sistem əsasında qurub. Rayon daxili yollarla yanaşı rayon ərazisindən keçən respublika əhəmiyyətli yollarda təmir bərpa xarakterli işlər sürətləndirilib. Rayonda yollar təqribən 80 km ərazidə təmir bərpa olunub. Hazırda bu işlər şəhərin bəzi ərazilərində, eləcə də Qəbələ, Bum, Qəmərvan yolunda davam etdirilib. Bəzi yerlərə asfalt döşənir. Eləcə də ki, yol kənarları tullantı və kol-kostan təmizlənir. Yerli əhəmiyyətli avtomobil yollarımızın Norbuşlaq, Tüntül, Yengicə, Qəbələ, Bum, Qəmərvan, Küsnət, Laza, Datça, Durca yolları asfalt beton örtüklüdür və xidmət etdiyimiz Respublika əhəmiyyətli avtomobil yollarının 84 kilometrinin hamısında baxış müayinələri keçirilmiş. Lazımi yerlərdə harda ki asfalt beton örtüyü korroziya uğramış, çalılar əmələ gəlmiş, müayinələr dəqiqləşdirilmiş və bu 84 kilometrin yolun bütün hissəsində çala təmir işləri həyata keçiriləcəkdir.